Bilirsiniz, Mədinədə 2 dənə qəbilə var idi. Biri Ovsdur, biri Xəzrəcdir. Ovsla Xəzrəc bir-birini qırırdı. Bu çox maraqlı nöqtədir. İnşallah, aslında bunu deyim, zikri müsibətə keçirəm. Siz də inşallah Allah sizi dualarınızı qəbul etsin. Ovsla Xəzrəc var idi. Bunlar bir-birini qırırdı. Daimən. Yaxşı. Bunlar bir dönəm oturdular, fikirləşdilər ki, necə bu müşkülləri aradan qaldıraq? Necə eləyək bu fitnə fəsadı yatırdaq? Fitnə fəsad sönsün. Neynəyək? Axırda bir nəfər özümüzdən adam seçək. Nüfuzlu bir adam. Seçdilər adı, tarixdə bu adı yadda saxla. Abdullah ibn Ubeydi. Xəzrəcdəndir. Nüfuzlu adam idi. Onu seçdilər ki, o olsun Mədinədə başımızın üstündə, qoymasın daha müharibə baş versin Ovsla Xəzrəc arasında. Onu seçdilər. Amma təsəvvürlə ki, baş verdi. Bir qrup insanlar Mədinədən getdi Məkkəyə, Peyğəmbərlə tanış oldu, Peyğəmbərin dininə tanış oldu. Baxdılar, görürlər, Peyğəmbər yaxşı sözlər deyir və Peyğəmbər ilə özündən bir nəfər, bir şəxs ver bizə. Getsin bizə bu dəyərləri tanış eləsin Mədinə əhli ilə. Peyğəmbər də bir qari verdi. Bir qari verdi, Quran qarisi, adı Musəbdir, Musəb. Göndərdi, get Mədinəyə, get dini dəyərləri danış, Quranla tanış elə, ayələri oxu. O qari gəldi. Gəldi, orada Mədinə əhli ayələrlə tanış oldu, get-gedə məhəbbət yarandı. Bax, belə səhabələr də olub tarixən. Gör, nə əzəmətli kişilər, şəxsiyyətlər olub ki, Mədinənin fikrini, havasını dəyişir. Artıq vəziyyət o yerə gəlir, çatır ki, Peyğəmbərə xəbər göndərirlər ki, sən gələ bilərsən. Peyğəmbər də Məkkədən Mədinəyə hicrət edir. Bu tərəfdən də Abdullah ibn Ubey hazırlaşır ki, başa keçsin. Hətta taclandırma mərasimin gündə təyin olunub ki, Abdullah ibn Ubeyin başına tac qoyacaqlar. Bundan sonra Mədinənin başçısı olacaq. Bu məqamda da Peyğəmbər gəlir. O günü gözləyir, Peyğəmbər amma gəlir. Abdullah ibn Ubeyin qara günləri başlayır, belə deyək. Bu istəyir, qüdrət bunun olsun, bu tərəfdən Peyğəmbər gəlir. Baxın, gör, insan necə münafiq olacaq. Bax, vəzifə olan eşqə bax, qüdrəti olan eşqə bax, Peyğəmbər gəldi. Peyğəmbər Mədinəyə girəndə dəvəsi ilə, bilirsiniz, Abdullah ibn Ubey narahatçılığa başladı. Bahardan gəldi, çıxdı. Necə olacaq bu gedişat? Amma fikirləşir ki, mübarizə aparım. Mübarizə apararam, mənə də istəyənlər var. Bunda adamları var idi, az deyildi. Mübarizə planını tökür. Peyğəmbər girən kimi ki, camaat çıxır, Peyğəmbər gəldi. Peyğəmbərin dəvəsi, bilirsiniz, harada yatırtsaydı, orada qeyb qalacaqdı. Abdullah ibn Ubeyin yanından keçəndə, bu elə bilir ki, dəvə bunun qapısının ağzında dizlərini qoyacaq yerə. Elə düşünür, elə zənn eləyir, qayıdır Peyğəmbərə ki, nəbadə mənə yanımda dayanasan. Get səni çağıranlara tərəf. Səni aldadıb bura gətirənlərə tərəf. Yəni, səni aldadıblar da kömək eləməyəcəklər. Çıx, get mənim yaxınlığımdan, Peyğəmbər təhqir edir. İlk kinini orada tökür. Hətta sahabələrdən biri yaxınlaşır, ya Rasulallah, sən Allah, yəni belə deyək də, narahat olduğu bizdə, biz səni dəvət eləmişik, o səndən belə danışır, nə olar, sən narahat olma. Çünki onun başına tac qoyulmalıydı, o Mədinədə başda durmalıydı, amma indi sən gəlmirsən, onu narahat edib. Peyğəmbər deyir, narahat olma, narahat olmuyor. Abdullah ibn Ubey Mədinədə nifaqın başıdır. Və nə qədər insan da onun ətrafındadır. Bir dönəm zahirdə mübarizəyə başladı, baxdı, gördü, yox, Mədinədə bu cürünə, sima ilə, Peyğəmbərlə vuruşsan, uduzarsan. Neynəməlidir? Nifaq libasın giyindi əyninə. Giyindi neynədir? Quranda ayədir. Münafiqun surasının ilk ayəsidir. Nifaq libasın giyindi, münafiq simasını aldı, ayəyə baxın. Münafiq birinci ayə. İzə cəəkəl münafiqun. Bu münafiqlər gələcəklər sənə tərəf, ya Rasulallah, səhabə kimi. Qalu nəşhədu innəkə lə Rasulullah. Deyəcəklər, sən Peyğəmbərsən, biz şəhadət veririk. Vəllahu ya'ləm ennəkə lə Rasuluh. Allah bilirsən Peyğəmbərsən. Vəllahu yəşhəd innəl münafiqin ləkazibun. And olsun, amma Allah şahiddir ki, Allah deyir, o münafiqlər yalan deyir. Onlar nə deyir? Deyirsən Peyğəmbərsən. Benim yalan deyir, Peyğəmbər də, yox. Söz bu deyil. Söz budur ki, onların dili bunu deyir, qəlbi bunu təsdiq eləmir. Onlar yalancıdırlar. Münafiqlərin cərəyanı buradan başladı. Abdullah ibn Ubeydən
Biri odur, biri də sabah deyəcəm sizə kimdir. Nələr baş verdi? Bu nə fitnələr qopartdı Mədinədə.